Ümumiyyətlə, bu seminarın məqsədi haqqında mən məlumat vermək istəyirəm. Gördüyünüz kimi, İKT Lab tətbiq tədris mərkəzindən, harada ki siz Şamaxıda əyləşmişsiniz, bizim Şamaxı regional mərkəzimizdir. Siz orada olacaqsınız, mən buradan sizə seminar aparacağım. Seminarın məqsədi odur ki, biz istəyirik ki, Şamaxıda artıq təlimlər keçirdik. Şamaxıda yeni mütəxəssislərin hazırlanması üçün müəyyən təlimlər keçirdik və siz bu təlimlərdə iştirak edəcəksiniz. Ümid edirəm ki, səhərdən seminarlarınız davam edir və siz yorulmamısınız. Mən bir neçə slayd olacaq, o bir neçə slayd üzərindən sizə danışacağım, slaydları dəyişəcəm. Hər hansı bir sualınız olsa, qətiyyən çəkinməyin, nə sualınız varsa verin. Saxlaya da bilərsiniz məni, oradakı nümayəndəmizə deyə bilərsiniz ki, sualımız var. O, bizə burada məlumat verəcək, biz saxlayacaq. Ona görə qətiyyən çəkinmək lazım deyil, bu praktik seminar formatında biz bunu eləyəcəyik. Birinci, mən sizə danışım ki, bax, sizin olduğunuz bu mərkəz nə mərkəzdir? Təlimlər necə keçirilir? Siz təlimlərdə olsanız, siz necə iştirak edəcəksiniz? Bu suallara bir cavab vermək istəyirəm. Sonra ikinci təqdimatımda qısaca olaraq proqramlaşdırma mütəxəssisi olmaq istəyən adamlar nəyi bilməlidir? Ümumiyyətlə, proqramlaşdırma nədir? Bu sahənin üstünlükləri nədən ibarətdir? Bu haqda məlumat verəcəm. Ona görə birinci slaydı başlamaq istəyirəm. Yenə təkrarlayıram ki, siz Nəqliyyat Rabitə Üst Texnologiya Nazirliyinin İKT Lab Tədbiq Tədris Mərkəzindəsiniz və qısa olaraq bu təlim mərkəzi haqqında, İKT Lab haqqında məlumat vermək istəyirəm. Və baxın, burada gördüyünüz təlimlər bizim İKT Lab tərəfindən həyata keçirilir. Başa düşdüyünüz kimi, bunlar hamısı Bakı şəhərində həyata keçirilir. Biz istəyirik ki, mərhələli şəkildə Şamaxıdan başlayaq, siz birinci olasınız, Şamaxıdan başlayaq və Şamaxıda ilk dəfə və bu təlimlərin birincisi biz proqramlaşdırmanı seçmişik, orada keçirdik. Gələcəkdə isə digər burada olan təlimləri biz keçirdə bilərik. Bu günəcən bizim təlimlərdə görə bilərsiniz, 100-dən çox təlim olub, 600-dən çox iştirakçı olub və biz bunlara sertifikatlar veririk. Sertifikatlar da başa düşdüyünüz kimi Nazirliyin sertifikatıdır, nüfuzlu sertifikatdır və siz bu təlimləri bitirdikdə eyni bu kimi sertifikatlar alacaqsınız. Bu sertifikatların beynəlxalq statusları da var. Bu beynəlxalq statuslar nəyin hesabına əldə edilir? Çünki bizim təlimlər və burada gördüyünüz beynəlxalq şirkətlərin, bunlar böyük IT şirkətlərdir. Onların proqramları əsasında həyata keçirilir. Microsoft, Cisco, Oracle, Adobe, Autodesk. Ümidvaram ki, məlumatlarınız var bu şirkətlər haqqında, olan proqramlar haqqında. Amma gələcəkdə, əgər məlumat yoxdursa, siz məlumatlar alacaqsınız mütəmadi olaraq. Baxın, bu tipli bizim Bakı şəhərində təlimlərimiz keçirilir, sinif otaqlarında. Və bu təlimlərdə bizim beynəlxalq statuslarımız var. Biz Cisco Akademiyası, Comte Akademiyası, Pearson VUE Beynəlxalq İmtihan Mərkəziyik. Bu statuslar bizə imkan verir ki, bizim sertifikatımız beynəlxalq statuslu sertifikat olsun. Və eyni zamanda siz bizim təlimlərə qoşulanda bu həm Cisco-nun, həm Comtia-nın öz tədris portalları var. Siz oradan da materiallar götürə biləcəksiniz. O xüsusi profillər yaradılacaq sizin üçün. Həmən profillər vasitəsilə Cisco-nun tədris portalına girib orada da müəyyən təlimlərdə iştirak edə biləcəksiniz. Başa düşdüyünüz kimi, bizim İKT Lab yalnız Bakı şəhərində fəaliyyət göstərmir. Bax, burada mən hal-hazırda Bakı şəhərində əyləşmişəm, bizim mənzil qərargahımızda, studiyamızda və bizim 19 dənə regionda regional mərkəzlərimiz var. Onlardan da biri Şamaxıdır. Biz bu regional mərkəzlərə telekonferans vasitəsilə təlim keçə bilərik. Necə ki, siz orada oturmuşsunuz, mənə qulaq asırsınız. Bütün bunlar e-training.az portalı üzərindən həyata keçirilir. Gələcəkdə, mən növbəti slaydda səhv etməmişəm, bəli, burada distant təlimlərdən danışacağım. Əgər siz təlimlərə qoşulsanız necə olacaq? Bax, görürsünüz, bizim bu regional mərkəzlərimizdir, orada insanlar gəlib oturublar. Bakı şəhərindən təlimçi onlara dərs deyir, onlar təlimlərə qulaq asırlar. Onlara müəyyən çalışmalar verilir, bunlar hamısı e-training.az portalı vasitəsilə baş verir. Gələcəkdə sizin daim məlumatınız olsun deyə mən bu portalı göstərim. Bu e-training.az bu portal vasitəsilə bütün təlimlər keçirilir. Ona görə ya siz gəlib, məsələn, belə sinif otağında olacaqsınız.
Amma eyni zamanda sizin imkanınız olacaq ki, evdən də müəyyən dərslərə baxasınız. Video dərsləri evdən də baxasınız. Yəni bu distant təlimlər həm sinif otağında, həm də evdən həyata keçirilir. Və siz hər iki vasitəni istifadə edəcəksiniz. Biz sadəcə olaraq siz görəsiz, biz dərsi hardan veririk sizə, seminarı hardan keçirik. Və bizim belə bir multi-studiyamız var, multimedia studiyamız var. Biz oradan sizə həmin bu seminarı keçiririk. Deyək ki, siz bizim təlimlərə qoşulursunuz və axı hər hansı nəsə öyrənirsənsə, onu mütləq tətbiq etməlisən. Və sonda nə olacaq? Sonda artıq siz özünüz müəyyən İKT layihələri həyata keçirdə bilərsiniz. Belə deyək, proqramlar yaza bilərsiniz, hər hansı bir saytlar hazırlaya bilərsiniz. Bu sizin təlimlərinizin bir yekunu olacaq. Və yaxud da hər hansı bir Şamaxının özündə müxtəlif şirkətlərdə, idarələrdə işə düzələ bilərsiniz. Orada proqramlaşdırma ilə məşğul ola bilərsiniz. Yəni siz qazandığınız biliyi bilavasitə tətbiq edəcəksiniz. Mən bu birinci təqdimatım idi. Ümumiyyətlə, bizim təlim mərkəzi haqqında dərslər necə keçirilir? Sizdə təsəvvür yaransın ki, siz dərslərə qoşulsanız necə olacaq? Əgər sual varsa bununla bağlı, xahiş edirəm bildirəsiniz suallarınızı və orada şərait yaradacaqlar, siz sualınızı deyəsiniz, biz sualınızı buradan cavablandıraq. Əgər sual varsa, buyurun. Həmin vaxtda mən öz prezentasiyamı dəyişirəm. Növbəti prezentasiyada məqsəd odur ki, biz izah eləyək ki, ümumiyyətlə proqramlaşdırma nədir? Ola bilsin ki, mən bilmirəm də, tutaq ki, bizim bu seminarda kimlər iştirak edir? Siz tələbəsiz, yoxsa müəyyən əvvəllərdə proqramlaşdırma bilikləriniz olub, ya ümumiyyətlə heç bir biliyiniz yoxdur, ümumiyyətlə bilmirsiniz proqram nədir? Ona görə bu slaytda çalışacağım ki, hamısından müəyyən qədər, amma sizi də çox yormayacağım, bilirəm ki, günün sonudur. Amma müəyyən biliklər verəcəm ki, ümumiyyətlə proqramlaşdırma nədir? Tutaq ki, siz təlimlərdə iştirak eləsəniz, nə öyrənməlisiniz? Yəqin ki, belə suallar var, hamıda olur belə suallar. Amma birinci başlamaq istəyirəm onunla ki, keçən il bizdə Safiya robotu gəlmişdi ölkəmizə. Yəqin ki, hamı onu görürdü, amma çoxu başa düşmür ki, yəni bu robot necə işləyir? Bu necə düzəldirlər? Əslində bu çox sadədir də. Burada kimsə bunu layihələndirib, kimsə bunu dizayn işini görüb, kimsə bunu proqramlaşdırıb. Çünki robot nəsə eləyirsə, orada proqram var, sxemlər var, orada müəyyən proqramlar tutulub. Və mühəndislər sonda mühəndislər bunu düzəldiblər. Yəni görürsünüz ki, burada proqramistlərin də öz rolu var. Mütləq olaraq hər hansı bir robot varsa, hər hansı bir proqram varsa, burada müəyyən proqramlaşdırma işi aparılıb. Və buna görə də dünyada, məsələn, proqramlaşdırma bu gün ən böyük trendlərdən biridir, çox populyardır. Biz proqramçılara bəzən developerlər deyirik. Developer nədir? Yəni bu adam heç nədən nəsə düzəldir, develop eləyir. Ona görə bəzən proqramçılara developerlər deyirlər. Amma mən istəyirəm digər o dünyada KT sahəsi üzrə digər hansı trendlər var, onları da sadalayım ki, söhbət ancaq proqramçılardan getmir. Dünyada digər İKT peşələri də var. Məsələn, inzibatçılar var, mühəndislər var. Söhbət nəyin inzibatçılığından gedir? Yəqin ki, bilirsiniz də, tutaq ki, bir şəbəkə var. Şəbəkədə biz bir çox hallarda admin deyirik də, şəbəkədə hər hansı bir mütəxəssis var, oturub bu şəbəkənin inzibatçılığını həyata keçirir, adminliyini həyata keçirir. Yəni bu bilavasitə əməliyyat sistemi ilə, şəbəkə texnologiyası ilə işləyən mütəxəssislərdir. Digər bir yeni bir sahə var ki, məlumatlarla işləyən insanlar, data təhlili ilə işləyən insanlar. Yeni bir ən belə müasir sahələrdən biri var, kiber təhlükəsizlik mütəxəssisləri. Hansılar ki, informasiya təhlükəsizliyi sahəsində ixtisaslaşıblar. Əlbəttə ki, İKT də digər sahələr kimi burada da menecment ixtisasları var. Layihə menecerlərinə ehtiyac var dünyada. Müəyyən analitiklər var. Görürsünüz, yəni İKT sahəsi əslində mən sadaladığım bu peşələrlə də bitmir. Digər bir çox peşələr var. Bura dizaynerlər daxildir. Bura digər menecment sahələri daxildir. Amma proqramçılar bu işin, belə deyək, ən uca hissəsində dururlar da. Ən vacib amil bura proqramçılardır. Çünki onlar nəsə proqramlaşdırmasalar, hər hansı bir IT məhsul ortaya çıxmayacaq. Və dünyada bəs hansı proqramlaşdırma dilləri var? Trendlər necədir? Mən bu mövzuya bir də sonda qayıdacağam.
Siz ümumiyyətlə tam anlayandan sonraki proqram nə deyir? Proqramlaşdırma nədir? Bu mövzu bir də qayıdacağam. Amma sadəcə olaraq bax burada biz bu gün üçün dünyada ən populyar 10 dənə proqramlaşdırma dili var. Siz onu biləsiniz ki, proqramlaşdırma dillərinin sayı həddən artıq çoxdur. Yüzlərlədir. Aydın məsələdir ki, o insan dili olduğu üçün olduğu kimi proqramlaşdırma dillərinin sayı da çoxdur. Aydın məsələdir ki, siz də bütün dilləri öyrənə bilməzsiniz. Çünki bu insan dili ilə eyni cür başa düşülməlidir ki, nə qədər insan dil öyrənə bilər? Bir neçə. Buna görə də həmişə çalışılır ki, ən populyar proqramlaşdırma dilləri öyrənilsin. Bu gün də dünyada ən populyar 10 dili biz bura qeyd eləmişik və bunların da müxtəlif istifadə yerləri var. Onlar haqqında növbəti slaytlarda danışacağam. Amma yəqin ki, bir sual yaranır da sizdə. Ümumiyyətlə proqram nədir? Ya proqramçı deyirik. O nə düzəltməlidir, nə yazmalıdır? Bu necə olacaq bu proses? Bunun bir istəyirəm ki, bir izahını başa salım. Sizə çox belə bəsit dildə əslində izah eləyəcəm. Hər hansı bir problem olmalıdır da. Yəni proqramçı öz-özündən bir məhsul yaratmır. Ən az bir problem ortada olmalıdır ki, bu problemi siz həll etməlisiniz. Deyək ki, sizin idarənizdə siz kompüter üçün bir proqram yazmalısınız ki, gələn e-mailları, elektron poçt vasitəsilə gələn e-mailları müəyyən yaş qrupuna uyğun olaraq bölsün. Məsələn, belə bir problem var. Problemlər sayı çoxdur, sonsuzdur. Yəni, elə insanlar var, özləri problem yaradırlar. Məsəl üçün, əgər siz sabah startup yaratsanız, startup da yaradanda hər hansı bir problem götürəcəksiniz. Bu həyatımızdan ola bilən bir problem ola bilər. Məsələn, kimsə istəyir ki, evində gündə neçə saat su gəlir, onu ölçən bir proqram, bir avadanlıq olsun, onun içində bir proqram olsun. Yəni, belə bir həyatda müəyyən problemlər var ki, onların həlli üçün biz informasiya texnologiyalarından istifadə edirik. Deyək ki, bizim bir problemimiz var, indi bu problemi həll eləmək lazımdır. Bu problemi həll eləmək üçün mütləq bir alqoritm qurulmalıdır. Alqoritm nədir? Növbəti addımda deyəcəm. Alqoritm düşündüksə, sonra onun üçün kod yazılmalıdır. Və nəticədə bir çox kodlar bizdə proqram yaradır. İndi mən bunları addım-addım gedəcəm ki, biraz təsəvvür yaransın. İlkin hər şey başlayır ondan ki, bizim bir problemimiz var, biz bu problemi görə bir proqram düzəltməliyik. Bir proqram düzəltməliyiksə, bir problemimiz varsa, bu problemi necə həll eləyək? Birinci, biz başa düşməliyik ki, hər hansı bir problem varsa, onun həlli yolu olmalıdır. Bu həlli yol da alqoritmdir. Alqoritm nədir? Addımlardır. Yəni, bir məsələni həll eləmək üçün addımlar. Məsələn, səhər-səhər biz yuxudan dururuq, bizim bir addımlarımız var. Yuxudan dururuq, əl-üzümüzü yuyuruq, dişlərimizi yuyuruq, sonra nahar eləyirik. Və səhərimiz bitdi. Addımlar eləyir, bunun dalba-dal bu addımları həyata keçirdik. Bu, bizə lazım idi ki, biz bu addımları həyata keçirdik və evimizdən çıxaq. Və bu, bizim səhər alqoritmimizdir. Yəni, alqoritm addımlardır. Yəni, bir problemi həll eləmək üçün lazım olan addımlar. Siz də bir problem ortaya qoyulsa, fikirləşməlisiniz ki, yaxşı, bu problemi necə həll eləyək? Burada hansı addımlar var? Mən hansı addımları atmalıyam ki, bu problemi həll eləyim? Bu addımları atandan sonra addımları başa düşəndən sonra belə bir sxem qurmalısınız ki, hə, bu problemi həll eləmək üçün belə bir sxem üzrə biz alqoritm qururuq. Mən burada sadə olaraq bəsit bir şey yazmışam ki, insanın həyat alqoritmi nədir? İnsan başlayır, irəyə gedir, uğur qazanır, qalib gəlir, nəsə belə bir bəsit bir. Amma bir ciddi problem varsa, bunun üçün biz belə biraz uzun alqoritm yazmalıyıq ki, addım-addım, biz nə edəcəyik? Bu addımları yazandan sonra, indi yax, biz başa düşdük ki, problem var, onun addımları var, həllini bilirik. Yəni, bunun üçün qeyb proqram yazaq axı. Necə yazaq? Biz bu addımlarımızı koda çevirməliyik. Kod nədir? Kod kompüterin başa düşdüyü addımlardır. Yəni, biz özümüz deyik ki, hə, biz durmalıyıq, lan yerə getməliyik, oradan başqa iş görməliyik, addımlarımızı qurduq. Və indi biz bunu necə kompüterə başa salaq? Biz mütləq kod yazmalıyıq ki, bizim dediyimiz bu addımları kompüterlə başa düşsün. Və yekunda biz bir dənə kod yazdıq. Axı, proqram da bir dənə koddan ibarət deyil. Proqram çoxlu kodlardan ibarətdir. Çünki
Problem də həmişə bəsit olmur da, bir dənə alqoritmlə ibarət olmur. Bir problemi həll etmək üçün müxtəlif alqoritmlər olur. Ona görə müxtəlif kodlar yazılır. Və bütün bu kodlar yığılır, olur bir proqram. Deyək ki, Microsoft Word proqramı. Hansı ki biz orada yazı yazırıq, hamı proqramı tanıyır, biz orada yazı yazırıq. Bu proqram bir çox kodlardan ibarət bir proqramdır. Çoxlu kodları yığıblar, bir dənə proqram ortaya gəlir. Niyə görə? Microsoft Word-ün axı bir dənə problemi həll etmir. Siz orada yazılı yazırsınız, müəyyən fiqur da çəkirsiniz, sonra yazını cədvələ çevirirsiniz, onu peçata verirsiniz. Görürsünüz, müxtəlif məsələlər var. Hər bir məsələyə görə biz kod yazmalı oluruq. Və sonda o kodların hamısını yığırıq, bizdə əmrə gəlir proqram. Çünki kodlar da bir çox hallarda təkrarlanır. Onun yəni, bütün bu kodların toplusu adlanır proqram. Yəni, proqram, kod nədir, proqram nədir, bunun izahıdır. Mən indi sizin reaksiyalarınızı bilmirəm ki, orada siz tam başa düşürsünüz ki, bu proqram ümumiyyətlə nədir, yəni bizim məqsədimiz nədir, proqramlaşdırmanı niyə öyrənəcəyik biz? Ona görə öyrənəcəyik ki, hər hansı bir problem olacaq, o problemi həll etmək üçün biz kod yazmalıyıq, sonra bütün bu kodların məzmusu bizə proqram verməlidir. Yaxşı, bəs proqram yazdıq. Bu proqram harda tətbiq olunacaq, hansı sahələrdə? Ümumiyyətlə, bugün dünyada əsas istiqamətlər var da, proqramlar hansı istiqamətlər üçün yazılır. Ən vacibi, məsələn, bizim kompüterdə istifadə edilmiş proqramlardır. Biz onlara kompüter proqramları deyirik, desktop proqramları deyirik ki, elmi dildə. Məsələn, Word, Excel, bunlar hamısı proqramdır. Bunlar böyük proqramlardır. Bunları Microsoft kimi nəhən şirkət yazıb. Amma gəlin də orada proqramçılar yazıblar bunu. Çox xırda proqramlar yazılır. Hər hansı bir şirkət üçün xırda bir proqram yazılır ki, orada hər hansı bir problemi həll etmək üçün. Gəlin də kompüter üçün yazılır bu proqramlar. Eyni zamanda applicationlar, oyunlar üçün proqramlar yazılır. Bu, biraz yuxarı səviyyədir. Yəni, siz başa düşməlisiniz ki, bir proqramlaşdırmanı öyrənən insan dərhal oyun hazırlamayacaq da. O başlayacaq sadə işlərdən. Ən sadəsi də web sayfələr yaratmaq, web saytlar yaratmaq. Ona görə ilkin addımda bir çox insanlar bundan başlayır. Bu biraz belə bunun əslində o qədər də sadə deyil. Yəni görürsüz dünyada nə qədər sayt var. Facebook özü saytdır. Onu da proqramlaşdırıb. Amma nə qədər mürəkkəb saytdır. Yəni bu sadə bir sayt deyil də. Ona görə web sahəsində deyəndə, yəni burada yalnız bir dənə sadə sayt yaratmaqdan söhbət getmir də. Bu sadə bir səhifəlik saytdan tutmuş Facebook kimi nəhəng portallara qədər yaratmaq olar. Yəni ən əsas və tətbiq sahələri proqramlaşdırmada bunlardır. Yəni yekunda məqsəd odur ki, bu kimi məhsullar yaradılsın. Mən danışdım ki, burada əlbəttə biz daha çox istəyirik ki, kompüter üçün proqramlar yazmalıyıq. Çünki bir çox hallarda aydın məsələ, kompüter texnologiyalarına söhbət gedir də. Ona görə bir çox hallarda kompüter üçün proqramlar yazılır. Amma paralel olaraq da bugün artıq smartfonlardan da hamı çox istifadə edir. Ona görə artıq paralel olaraq application-ların yazılması da çox populyarlaşır. Ona görə biz burada smartfon yerləşdirmişik ki, yalnız söhbət kompüter üçün proqram yazmaqdan getmir. Eyni zamanda smartfonlar üçün də main applikasiyaların yazılmağından söhbət gedir. Yəni, bunu əslində bu sahəyə başlayan insan hansı proqramlaşma dilini seçirsə, hansı dili öyrənirsə, ona uyğun olaraq yekunda o proqramlar hazırlayacaq. Yəni, application yazan ola bilsin ki, desktop üçün proqram yaza bilməyəcək, desktop üçün proqram yazan ola bilsin ki, application yaza bilməyəcək. Yəni, bu normaldır da. Yəni, bütün insanlar bütün dillərdə danışa bilmirlər. Bu da eyni haldır. Eyni zamanda web proqramlaşdırma, dediyim kimi də, web saytların yazılması. Ola bilsin ki, kimsə ancaq web saytlar üzrə ixtisaslaşacaq, o application yazmayacaq. Yəni, bu da ixtisaslaşmadır. Yəni, bu normaldır. Proqramlaşdırma bugün bir dənə sahə deyil də. Burada çoxlu paralel sahələr var. Yəni, siz özünüz seçə bilərsiniz, hansına gedəcəksiniz. Biz ümumiyyətlə, təlimi quranda çalışacaq ki, ümumiyyətlə, basic səviyyədən başlayıb web proqramlaşdırma və daha sonraki mərhələlərdə artıq insanlar
desktop və application yazılması üzrə də belə ilkin biliklər əldə eləsinlər. Aydın məsələdir ki, bir təlimdə hər şeyi əhatə eləmək olmur. Amma insan birinci ondan başlamalıdır ki, alqoritm. Alqoritm nədir? Alqoritm düşüncə tərzi nədir? Bir problemin alqoritmi necə qurulmalıdır? Ümumiyyətlə, hər şey proqramlaşma ondan başlayır. Sonra artıq proqramlaşma dili öyrənilir. Burada bu dəqiqə dünyada ən çox istifadə olunan 5-4 proqramlaşma dili yerləşdirilib. Yəni, həqiqətdə də bu ən populyar proqramlaşma dilləridir. Biz də, məsələn, təlimlərimizi bu dillər üzrə qurmuşuq və onlar ayrı-ayrılıqda keçirilir. Amma biz də tövsiyə edirik ki, həmişə birinci ən belə sadə qarılığından proqramlaşma dili var. Biz buna HTML deyirik. Bir çox hallarda heç bunu belə proqramlaşma dili də adlandırmırlar. Amma bu da dildir. Amma əslində bundan başlayır. İlkin addımda HTML-dan. Sonrakı mərhələdə artıq bu 3 proqramlaşma dili hərəsi bir istiqamətdir. Hərəsi bir dildir. Və artıq insan seçir ki, bunların hansını üstünlük verilir. Bugün bizim ölkəmizdə, məsəl üçün, C# proqramlaşdırmaya böyük ehtiyac var o dildə yazılmış məhsullara. Ona görə biz ona biraz çox üstünlük veririk. Amma 5 ildən sonra daha çox, məsəl üçün, Java-ya üstünlük olacaq. Çünki Java əsasən applicationların, o telefonlar üçün applicationlar yazılması üçün istifadə olunur. Məsələn, bu dəqiqə ən belə trenddə olan dillərdən biri Python. Python isə belə müxtəlif iş görmək olur da Python dili ilə. Ona görə əlbəttə siz bugün proqramlaşma nədir, onu öyrənən insan bilməyəcək ki, hansı dildən başlayaq. Ona görə belə məsləhətlərlə addım-addım getmək lazımdır ki, yekunda yəni insan öyrəndiyi dili tətbiq edə bilsin və əsas şərt ondan ibarətdir. Və burada biz yenə bölmüşük və sonda mən yenə də qayıdıram ki, proqramlaşma dilləri dedikdə onların nəyə xidmət edir də bu dil? Nəyə xidmət edir? Və burada ən aşağıda görürsünüz Embedded Systems. Assembly, C, C++ dilləri var. Bunlar hansılar ki, bu dilləri öyrənən artıq yoxdur. Əgər varsa, əslində bunlara ehtiyac var, amma varsa da bu insanlar çox belə iri şirkətlərdə işləyən insanlardır. Bu nə dillərdir? Əslində bu, siz kompüterdə işləyirsiniz də, məsələn, nəsə proqram yazırsınız. Bəs kompüter özü o işə başlayanda, əməliyyat sistemi yazılmamışdan qabaq, orada bir proqram artıq yazılıb da, çünki heç bir proqram olmayan bir qurğuya siz əməliyyat sistemi yaza bilməzsiniz. Orada bir əməliyyat sistemi yazmaq üçün artıq bir dildə müəyyən əmrlər yazılmışdır. Bunlar hamısı bu Assembly, C, C++ dillərində yazılır. Çox çətin dillərdir. Ona görə bir balaca bunlara meyil azalıb. Növbəti görürsünüz, Mobil. Mobil applikasiyaların yaradılması üçün. Yəni dedim də, Java bugün çox populyardır, C# bugün çox populyardır. Desktop, bilavəsə kompüter üçün yazılan proqramları yazıldığı dillər. C#, C++, Java, Python, Delphi. Lap köhnə dillər, məsələn, Visual Basic, hansı ki, bugün artıq populyar deyil. 15-20 il bundan qalıb populyardır. Dillər də belədir, yəni dəyişir. Tutaq ki, bugün ingilis dili dünyada ən populyardır. Ola bilsin ki, 100 ildən sonra başqa bir dil populyar olacaq. Proqramlaşma dilləri də eyni cür dəyişirlər. Web sahəsində, əlbəttə, HTML, CSS, JavaScript çox vacibdir. Biz təlimlərdə bundan başlayırıq. Çünki bugün sıfırdan proqramlaşmaya başlayan insan birinci bu sadə web layihələri yazmağı bacarmalıdır. Ona görə bu HTML, CSS və JavaScript öyrənməlidir. Növbəti addımda bəli, düşünmək olar ki, bu hansı tipli layihələr yaradacaq? Bu kompüter üçün proqram yazacaq, yoxsa mobil üçün proqram yazacaq? Ona uyğun olaraq da ona müəyyən proqramlaşma dili öyrətmək olar. Görürsünüz də, C# məsəl üçün həm mobildə, həm desktopda proqram yazmağa imkan verir. Ona görə biz növbəti addımda çalışırıq C# öyrənmək. Mən ümumiyyətlə, proqramlaşma dillərinin fərqlərindən danışdım. Ümumiyyətlə, bu sahədə işləyən insanlar nə qədər pul qazanır, belə sual versəniz, bu sahə belədir ki, siz bugün sıfırdan başlayırsınız, heç nə bilmirsiniz. 9 ay ərzində siz öyrənirsiniz
belə deyək, başlanğıc səviyyədə proqramlaşdırmanı. Və 9 aydan sonra siz başlayırsınız web layihələri yazmağa, hər hansı xırda proqramları yazmağa. Buna görə siz artıq ayda qazanırsınız 300 manat, 400 manat. Yəni 9 aydan sonra siz başlayırsınız pul qazanmağa. Amma bu IT-nin digər peşələrdən üstünlüyü nədir? Bu dayanmır da. Yəni siz daim artırsınız, inkişaf edirsiniz. Biz ofis idarə işçisi deyilsiniz ki, gəlib oturasınız, illərlə eyni iş görəsiniz. Yox, siz daim artırsınız. 9 aydan sonra siz sıfırdan başlayıb artıq müəyyən qədər pul qazanırsınız. Bir müddətdən sonra daha da təkmilləşdirirsiniz o dili. Sizə daha belə mürəkkəb layihələr verirlər. Siz başlayırsınız 400 manatdan olan maaşınızı qaldırırsınız 1000 manata. Bir neçə il keçir, siz yenə də maaşınızı qaldıra-qaldıra gedirsiniz. Ona görə bu gün artıq 5 il, 10 il bu sahədə işləyən insanlar 3000, 4000 və daha çox maaş alırlar. Ona görə bu çox belə maraqlı, çox pul gətirən bir sahədir də. Bu sahədə daim arta bilirsən. Sıfırdan başlayıb heç nə bilmədən, sıfırdan başlayıb sən 3-4 ildən sonra belə inanılmaz bir maaşın sahibi ola bilərsən də. 3000, 4000 manat maaşın sahibi olasan, ola bilərsən. Hansı ki, digər sahənin heç birində bu maaşı 3-4 ildən sonra işləyən insana vermirlər. Biz danışdıq ki, dünyada populyardır, müəyyən proqram məhsulları yazırlar, proqramçılar yaxşı pul qazanır. Biz belə ətraflı danışdıq, amma necə öyrənək? Belə təcrübə göstərir ki, öyrənməyə gələndə insanlar biraz qorxurlar. IT sahəsinin bir dənə böyük üstünlüyü var. Siz bugün başlasanız, bir ildən sonra artıq pul qazanacaqsınız. Bunu sizə istənən insan əmin eləyə bilər də, çünki təcrübə göstərir də. İnsanlar bugün başlayırlar oxumağa, bir ildən sonra aydın məsələdir ki, insanlar oxuyurlar. Yəni, bax, proqramlaşdırma insan dili. Bunlar eynidir. Bir dili əgər siz öyrənməsəniz, oxumasanız, dili öyrənə bilərsiniz, mümkün deyil. Ona görə heç kim düşünməsin ki, mənə təlim keçəcəklər, mən orada oxumayacağam, qulaq asacağam sadəcə olaraq və mən proqramçı olacağam. Heç kim bunu düşünməsin. Çünki əgər sən dili öyrənmirsən, zəhmət qoymursansa, hər hansı bir dili öyrənməyə, sən onu öyrənə bilməzsin. Proqramlaşdırma da belədir. Necə öyrənək? Demək, birinci siz seçməlisiniz ki, biz nə öyrənirik? Bizim məqsədimiz nədir? Və biz həqiqətən öyrənirikmi? Və ixtisası seçməlisiniz. Əgər həqiqətən məqsəd var ki, mən proqramçı olmaq istəyirəm bir ildən sonra filan layihələri icra edəcəm, onda başlamalısınız araşdırmağa. İnternet resurslar. İnternet resurslarından bir araşdırmalısınız, sizə nə lazımdır? Ümumi məlumatlar toplamalısınız. Və sonda, əlbəttə ki, sizə kimsə bunu öyrətməlidir. Bu təlim mərkəzləridir sizə bunu öyrədən. Və bizim təlim mərkəzi ilk dəfə, hələ ki, bizim regionlarımızda Bakıdan savayı digər şəhərlərimizdə, Sumqayıtı çıxmaq şərtilə. Proqramlaşdırma o qədər də populyar deyil. İnsanlar o qədər də bunu öyrənmirlər. Mən bilmirəm, məsələn, Şamaxıda proqramlaşdırma üzrə hər hansı bir kurs varmı? Çox güman ki, yoxdur. Çünki bütün başqa şəhərlər gəzəndə görürük ki, yoxdur bu. Və siz real olaraq ilk adamlar ola bilərsiniz ki, bizim hər hansı bir region şəhərlərimizdə, hansı ki, proqramlaşdırmanı öyrənməyə başlayacaq. Və bu təlim mərkəzi, bizim təlim mərkəzi sizə burada təlimçi Bakıda olaraq sizə bu təlimləri belə keçəcək. Həm bəzən gəlib orada əyləşib qulaq asacaqsınız, bəzən evinizdə o video dərslərə girib sayt vasitəsilə baxacaqsınız, bəzən təlimçi Şamaxıya gələcək, orada sizlə görüşəcək, sizin müəyyən suallarınızı cavab verəcək. Yəni, hər tərəfli olacaq. Eyni zamanda digər internet resurslar, məsələn, Cisco-nun akademiyası, bizim statusumuz var ki, biz o akademiyadan istifadə edirik. Əgər kimsə əhsullar olsun ki, hələ ki, məsələn, bu beynəlxalq resurslarda Azərbaycan dilində material o qədər də çox deyil. Proqramlaşma dili üzrə hələ ki, ümumiyyətlə yoxdur. Yəni, mən bildiyim qədər. Cisco-nun akademiyanın saytında da orada ingilis dili və rus dili. Yəni, bu iki dil mütləq bilmək lazımdır ki, ən azı hansısını bilmək lazımdır ki, oradakı resurslardan istifadə edəsiniz. Biz çalışırıq ki, müəyyən materialları Azərbaycan dilində tərcümə edək. Təlimçinin Azərbaycan dilli olması, o video dərslərə siz Azərbaycan dilində qulaq asacaqsınız. Ona görə, bax, burada dil məsələsi də çox vacibdir də. Xarici dilləri bilmək lazımdır ki, bu internet resurslarından istifadə edə biləsən. Ona görə bir çox hallarda bu dili bilməyən insanlar, regionlarda belə olur ki, onlar heç bir imkanı olmur da bu insanın bir proqramlaşma dili öyrənsin. Amma biz Bakıdan bu şəraiti yaratmaqla imkan verəcək ki, 9 aydan sonra, 1 ilə yaxın bir müddətdə insan proqramlaşdırmanı öyrənsin.
və artıq real layihə həyata keçirsin. Bu mənim son slaydımdır. Belə başa düşürəm ki, sual olmayacaq. Ona görə mən yekunlaşdırıram. Burada mənim e-mailim var, LinkedIn səhifəm var, kiminsə əlavə bir sualı varsa burada göndərə bilər. Mən çalışdım qısa eləyim, amma biraz belə detallı izah eləyim ki, ümumiyyətlə təsəvvür yaransın, ümumiyyətlə proqramlaşdırma nədir və biz nə etmək istəyirik və bu təsəvvür yaransın.